Salam hörmətli izləyicilər. Mən bu gün Söz kitabından 33-cü dərsi keçmək istəyirəm və gördüyümüz kimi 33-cü dərs UK Culture, yəni Böyük Britaniyanın mədəniyyəti haqqındadır. Burada Böyük Britaniyanın bayramları, yeməkləri, məktəbləri haqqında məlumat var. A variantında A bölməsində Special Days, xüsusi günlər, yəni əlamətlər günlərinin adları verilib, festivalların adı verilib, tarixi verilib və İnsanların burada nə etdiyi verilib bu cədvəldə. Christmas, bilirsiniz Christmas bayramı 25th December, dekabrın 25-i olur. Saint Christmas cards, Christmas kartları göndərilir. Give presents, hədiyyələr verilir. Spend time with your families, ailələrlə vaxt keçirilir. Decorate a Christmas tree, Christmas ağacı bəzədilir. Eat a lot və çoxlu yeyilir. Daha sonra New Year's Eve və ya Şotlandiyada Hogman adilidir. Yəni yeni il ərəfəsi 31 December. 31 dekabrda olur. Sing and dance. Oxu, mahnı oxuyurlar, rəqs edirlər. Toast the new year. Yeni ilin şərəfinə sağlamlıq deyirlər. Daha sonra New Year's Day yeni il bayramının növbəti günü. 1 January yanvarın 1-i olur. A bank holiday. Nə bank bayramıdır. Yəni ki, bu gün heç bir təşkilat, orqanizasiya işləmir. Valentine's Day, sevgililər günü, Valentin günü və ya da ki, 14 February, fevralın 14-ü olur. Send cards to boyfriend, girlfriend və ya husband, wife. Oğlan dostuna, qız dostuna, ərə və ya ə, həyat yoldaşına, arvadə kartlar göndərilir. Easter, Paskha bayramı dates vary. Yəni e, bunun tarixi dəyişir. Çünki miladi təqvimlə hesablanmır. Give children Easter eggs. Uşaqlara Paskha yumurtaları, chocolate eggs, yəni şokoladdan hazırlanmış yumurtalar verilir. Halloween, Halloween bayramı 31 October, Oktyabrın 31-i olur. Children dress up. Uşaqlar geyinir, paltarlarını dəyişir yəni. Children knock at doors. Uşaqlar qapılar döyür and ask for sweets and candy. Bonfire Night, Tongal gecəsi, 5th November, Noyabrın 5-i olur. Have a bonfire and fireworks. Tongal qalınlar və atəş vəşənlığı olur. B bölməsində food, yeməklər haqqında məlumatdır. Traditional UK food is fish and chips and roast beef and roast potatoes cooked in the oven with yorkshire pudding A dish made of flour milk and eggs. Ənənəvi böyük krallığın Britaniyanın yeməyi balıq və qızardılmış kartofdur. Daha sonra qızardılmış mal əti, e, yəni e, tufovkada qızardılmış mal əti və tufovkada qızardılmış kartof. Daha sonra yorkshire pudding idi ki, bu da undan, süddən və yumurtadan hazırlanır. Növbəti chicken tikka masala, a kind of curry. İndi bu bir salatın, bir yeməyin adıdır. Toyuqdan hazırlanır, tikka masala deyilir. Comes from India, Hindistandan gəlir, hindi yeməyidir, but it's very popular in the UK. Amma Böyük Krallıqda çox məhcurdur. C bölməsində education, təhsil haqqında. Nursery school, yəni bağça for children aged 4-5 2 yaşdan 4 yaşa qədər olan uşaqlar üçündür. Primary school ibtidai məktəb for children aged 5-11 5 yaşdan 11 yaşa qədər olan uşaqlar üçündür. Secondary school orta məktəb for children aged 12-18 12 18. yaşdan 18 yaşa qədər olan uşaqlar üçündür. State school, yəni dövlət məktəbidir. Burada ödəmirlər valideynlər private school özəl məktəb burada valideynlər ödəniş edirlər. D variantında politics siyasət haqqındadır. The UK has a royal family with a king or a queen. Birləşmiş Krallığın üst ali ailəsi var, kral və ya kraliçayla birlikdə. Political decisions are made at the Houses of Parliament. Politik qərarlar, siyasi qərarlar parlament evində verilir. The Prime Minister is a political leader of the UK. Baş nazir də Böyük Britaniyanın e, siyasi lideridir. Gördüyümüz kimi 33-cü dərsi dinlədikdən sonra onların çalışmaları da var, 5 ədəd. Bu çalışmaları etsəniz daha yaxşıdır və mütləq burdakı sözləri əlavə təxəyyülünüzü istifadə edərək cümlələrdə işlətməyə çalışın. Sağ olun, gələn görüşlərədək.